الله أكبر الله أكبر. Bir çox insan tərəfindən verilən məşhur sual belə səslənir. Elm Allahın mövcudluğunu isbat edə bilərmi? Əslində bu sualı verməklə onlar elm Allahı kəşf edə bilərmi fərziyyəsini nəzərdə tuturlar. Bunu anlamaq üçün biz sübut və kəşf arasında olan fərqi bilməliyik. İspat etmək, dəlil və ya arqument vasitəsilə həqiqəti və ya bir faktı ortaya çıxartmaq deməkdir. Kəşf etmək isə nə isə görmək, tapmaq və ya həmin məxluq haqqında bilginin və ya görüntünün əldə olunmasına deyilir, hansı ki, əvvəllər görünməz və ya naməlum idi. Sözün qısası, kəşf etmək nəyinsə insan tərəfindən görünməsi və ya müşahidə edilərək aşkar olunmasıdırsa, bir şeyi sübut etmək isə faktları təsbit etmək üçün əsaslandırıcı və ya məntiqi arqumentlər kimi hər hansı bir sübut təmin etmək deməkdir və bu, bizim görmə qabiliyyətimizdən asılı deyil. Əslində, elm həmişə Allahın təbiətdə qoyduğu əlamətləri kəşf edə bilir. Bu da o deməkdir ki, elm hər zaman Allahın mövcudluğunu dəlillər vasitəsilə sübut edə bilir. Ancaq elm vasitəsilə biz bu dünyada Allahı heç vaxt kəşf edə bilmərik. O zaman belə bir sual ortaya çıxır. Niyə elm Allahın mövcud olduğunu isbat edir, lakin onu kəşf edə bilmir? Bu sualın cavabı isə bundan ibarətdir. Qüdrətli yaradan insan tərəfindən onun qəbul olunması və ona iman gətirilməsi üçün öz yaratdıqlarını çeşidli dəlil və işarələrlə təmin edir. Verdiyi ağlın müqabilində onu imtihan etmək istəyir. Çünki ağlın işə salınması üçün bir şeyin mütləq qeybdə olması və ona işarət edən əlamətlərin olması vacibdir. Tam gizli olan və heç bir əlaməti olmayan bir şey də ağıl heç vaxt tapa bilməz. Mütləq qeyb, yəni gizlilik və gizliyində olana işarət edən müəyyən əlamətlər olmalıdır. Bir şeyin gizlidə olması, kəşf edilməməsi, görülə bilinməməsi məhz ağılın işləmə şərtidir. Əks təqdirdə hər şey açıq aydın olsaydı, ağıl onları fikirləşməyə ehtiyac duymazdı. Həmçinin kəşf edə bilməməyin digər səbəbi bizim qabiliyyətlərimizin məhdud olmasıdır. Bu isə Allahın insanı çəkəcəyi sınağın, imtihanın tələblərindəndir ki, bu da bizim mövzumuzdan kənar olan bir mövzudur. İmtihanın əsas elementlərindən biri qeybdə olduğuna, yəni gizli olduğuna rəğmən əlamətlərinə baxaraq, düşünərək Allaha iman gətirməkdir. Bunları anlamaq üçün təsəvvür edin ki, siz güclü modelləşdirmə proqramından istifadə edərək bir layihə ərsəyə gətirən peşəkar proqramçısınız. Bu layihədə şüurlu insan modeli qururuq. Bu, o deməkdir ki, sizin yaratdığınız modellərin intellekt gücü var və siz onların sizi tapması üçün qarşılarına test qoymuşsunuz. Yəni, elə bir proqram yazmışsınız ki, o sizdən ona veriləcək əlamətlər və ipucları ilə sizi tapmalıdır. Deməli, əgər siz məntiqli düşünsəniz, anlayarsınız ki, onların sizi tapmaları və özlərinin yaradıcısı kimi qəbul etməsi üçün bu modellərin sadəcə iki seçimi var. Birinci seçim sizi kəşf etmək və ya sizi görməkdir. Lakin onların sizi görməsini siz istəmirsiniz. Çünki bu bir testdir və onların sizi gördüyü halda bu testin heç bir mənası qalmır. Məntiqli düşünsək, siz bu layihənin içində olmadığınız üçün onlar sizi aşkar edə bilmirlər. Deməli, onların sizi tapmaması sizin mövcud olmamanız anlamına gəlmir.
İkinci seçim isə sizin onlara işarələr və sübutlar göndərməyinizdir. Əlavə olaraq siz onlara intellekt, yəni ağıl və zəka gücü də vermisiniz. Beləliklə, onlar sizi bu sübutlar vasitəsilə və məntiqli düşünməklə aşkar edə bilərlər. Bu, sanki imtahandan keçmək üçün onlara sizin tərəfinizdən verilən ipuclarıdır və əgər bu dəlillərə rəğmən onlar sizin varlığınızı qəbul etmirlərsə, deməli, onlar təkəbbürlüdürlər. İndi isə düşünün ki, siz və sizin layihəniz yaşadığınız dünya və bütün kainat yüksək varlıq tərəfindən yaradılmışdır. Necə fikirləşirsiniz? Bayaqki kompüterin içərisində yaratdığımız modellə müqayisə edərək bizim içərisində olduğumuz kompüterin mega kompüter olduğunu təsəvvür edə bilərikmi? Daha doğrusu, biz kompüterdə deyil, səmalar və yerdən ibarət aləmin böyük yaradılış sandığının içərisində yaradıldığımızı təsəvvür edə bilərikmi? Belə ki, biz bu sandığın içərisində olduğumuz təqdirdə biz yalnız fiziki olaraq onun içərisindəkiləri əşyalara toxunmaq, dadına baxmaq, görmək, qoxlamaq və ya eşitmək qabiliyyətindəyik. Beləliklə, bizim 5 hissiyat üzvlərimiz bizə yalnız fiziki məxluqatla əlaqəsi olan şeyləri kəşf etməyə kömək edir. Lakin sevgi, hisslər və intellekt, yəni zəka kimi digər anlayışlar da mövcuddur. Bunları biz fiziki atributlarla təsvir edə bilmirik. Məsələn, biz hisslərimizi qoxlamaq, hisslərimizi görmək, hisslərimizin dadına baxmaq və ya onlara toxunmaq qabiliyyətində deyilik. Biz sevgi və intellekt kimi şeyləri bu 5 hissiyat üzvləri vasitəsilə kəşf edə bilmərik. O zaman biz onları görə, qoxluya və toxuna bilmədiyimiz üçün bizim intellektimiz və ya sevgi hisslərimiz mövcud deyil söyləyə bilərikmi? Əlbəttə ki, xeyr, onlar mövcuddur, lakin siz onları fiziki şəkildə kəşf edə bilmirsiniz. Siz onların mövcudluğunu işarələr və dəlillər vasitəsilə və həmçinin məntiqinizdən istifadə etməklə isbat edə bilərsiniz. Məsələn, qəmgin hisslərin işarəsi ağlamaqdır. Siz nəyinsə əmələ gəlməsini təhlil etdikdə sizin ağlınız və zəkanız onu dəlil kimi qiymətləndirir. Belə ki, düşünməyin ki, Allah bu yaradılış qutusunun içərisindədir və siz onu digər əşyalar kimi aşkar edə bilərsiniz. Çünki ilk öncə bunu bilmək lazımdır ki, kəşf edilən, istənilən şey heç vaxt Allah ola bilməz. Allah bu kainatdan və hətta sizin təxəyyülünüzdən də kənardır. Siz onu fizika qanunları vasitəsilə kəşf edə bilməzsiniz. Çünki bu yolla yalnız fizika qanunları və qaydaları çərçivəsində olan şeyləri kəşf etmək olar. Allah təbiət qanunları ilə məhdudlaşdırılmır. Belə ki, bu qanunlarla məhdudlaşan heç nə Allah hesab edilmir. Ona görə də siz Allahı kəşf edə bilməzsiniz. Lakin onun varlığı
dəlil və sübutlarla isbat edilmişdir. Gəlin indi bir şeyin təcrübi nəzəri cəhətdən kəşf oluna bilməsi ilə həmin şeyin zəruri elm ilə məntiqi cəhətdən isbat olunması arasında fərqi izah edəcək bir neçə misala baxaq. Hər şeyin elm ilə kəşf olunmasını tələb edəcək insanlar bu şeyin mütləq görülə bilən, hiss edilə bilən şey olmasını söyləyirlər. Misal üçün, insanın öz ulu, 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 ulu babasının olmasını elmi olaraq kəşf etmək mümkünsüzdür. Çünki bizim onun harada yaşadığı, harada bastırıldığı və digər məlumatlara çatmamız tamamilə mümkünsüzdür. Belə olduğu halda onun DNT-lərini əldə edib müasir zamanımızda icad olunmuş mikrobioloji təcrübələrlə özümüzünki ilə müqayisə edə bilmirik. Burada bizim təcrübi, nəzəri imkanlarımız, elmimiz tamamilə məhdudlaşmışdır. Heç bir elmi ipucumuz yoxdur. Lakin bütün bunlarla yanaşı ulu, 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 ulu babamızın olmasını isbat etmək çox sadədir və ya bunu inkar etmək tamamilə zəruri əqlə ziddir. İkinci misal. Səhrada yaşayırıq, evdən çıxmışıq və geri qayıtdıqda stolun üzərində yarısı içilmiş fincanda ilıq çay görürük. Evimizdə müasir kameralar və müşahidə sistemlərimiz yoxdur. Evi axtarırıq, heç kim yoxdur. Üstəlik, həmin insan stolun üstündəki kağıza gözəl xətlə səni gözlədim, gəlmədim yazmışdır. O insanı təcrübi və nəzər olaraq kəşf etməmiz mümkünsüz olsa da, evdə bizdən qabaq bir insanın olmasını, onun yazıb oxuya bilən və bizi tanıyan birisi olmasını əlamətlərə baxaraq zəruri elm ilə məntiqi əsaslandırma ilə isbat edirik. Kainatın mürəkkəbliyi və təbiət qanunları hər şeyi dəqiq şəkildə tərtib edən müdrik yaradanın varlığının sübutudur. Belə ki, sizin onu görməməyiniz onun mövcud olmamağı anlamına gəlmir. Kainatın əslində bir məqsədi var. Bəzi fiziklər artıq konkret bir məqsəd üzrə olduğunu düşünürlər. Bu, atom fizikasının əsas rəqəmləri haqqında olan bəzi məlumatlardan bəlli olur. Rəqəmlər bu kimi göstəriciləri əhatə edir. Bir elektronun çəkisi, kvark çəkisi, cazibə qüvvəsi, elektromaqnit sahəsinin gücü, yəni ki, dünyanın bu və ya digər parametrlərini təsvir edən 20-yə yaxın rəqəm. Lakin heç kim bilmir ki, niyə bu rəqəmlərin belə spesifik ölçüləri var. Əlbəttə ki, siz asanlıqla bəyan edə bilərsiniz ki, bu kimə lazımdır? Axı burada elektron çəkisinin bir az artırılmasından və ya azalmasından söhbət gəlir. Bunun bir önəmi varmı bəyan? Əslində, bəli, var. Bu vacibdir. Təsəvvür edin ki, sizin 20 dəyişiklik etmə cəhdiniz var və siz bilərəkdən bu 20 rəqəmin ölçüləri üzərində kiçik bir dəyişiklik etsəniz, bildiyimiz dünya sadəcə olaraq yox ola bilər. Bircə anlıq böyük partlayış nəzəriyyəsinə qayıtsaq, görərik ki, genişlənmə dərəcəsi və çəki sıxlığı kimi meyarlar bir-birinə qarşı elə dəqiqliklə tənzimlənirlər ki, kainat olduğu vəziyyətdə mövcud olmağa davam edir. Və əgər bu məqamda kainatın genişlənməsi zərrə qədər də tez baş versəydi, kainat qalaktikaları dağılardı. Digər tərəfdən isə, genişlənmə prosesi zərrə qədər yavaş baş versəydi, kainat maksimal dərəcədə genişlənərək tənəzzül edərdi və biz hazırda yaşadığımız zamana gəlib çıxmazdıq. Bu məsələ ilə rastlaşdıqda çoxlarının təbii olaraq soruşduğu sual belə səslənir. Bütün dünyanın mükəmməl şəkildə bir araya gəlməsinə səbəb olmaq üçün onu bu cür tərtib edən kimdir? Bu sadəcə bir təsadüfdürmü? Kainatın olduğu kimi mövcudluğunu təmin edən təbiətin bir qüvvəsi varmı? Yoxsa bütün bunların arxasında şuurlu bir varlıq var? Hansı ki, tanıdığımız dünyanın mövcudluğunu olduğu kimi təmin edir. Beləliklə, biz bu dünyada hansısa təsadüf nəticəsində olmadığımızın dəlillərinə nəzər yetirə bilərik.
Zənnimcə, dünya tərtibatı, əsas konstant parametrlərin mövcudluğu, xüsusi balans, təbiətin əsas qüvvələri mənə bu kainatı quran və bu dünyanı bir araya gətirən bir varlıq olduğunu bildirir. Kainatın xaricində kimsə bizi düşünür və bizlərin faydası üçün bunların hamısını bir araya gətirir. Pak və uca olan Allah böyük və əzəmətlidir. Allah ona yaraşar və möhtəşəm bir şəkildə özünü gizlədir. O öz gücü, qüdrəti, elmi, mərhəməti, rəhməti və digər özünün xəbər verdiyi sifətlərdən başqa dünyaya heç bir şey göstərmək istəmir. Allah bizi bu dünyada onu görməyə qadir olmayan bir şəkildə, yəni zəif yaratmışdır. Lakin bu, cənnətdə insanların Allahı görmək üçün ən böyük mükafatı olacaq. Biz Allahı görmədən ona iman gətirməklə bu dünyada imtihandan keçirildiyimizi düşünməliyik. Üstəlik bilməliyik ki, bu cür elm və hikmətlə yaradan, yaratdıqdan sonra bizi tərk etməmiş, bizə özünü tanıtmış və bizimlə ünsiyyətə keçərək öz kəlamını Qur'an-ı Kerimi bizə göndərmişdir. Qur'anın haqq olduğu onlara aydın olana qədər biz dəlillərimizi onlara həm kainatda, həm də onların özlərində mütləq göstərəcəyik. Məyər Rəbbinin hər şeyə şahid olması kifayət deyil.